Baxaq növbəti suala. Həndəsə sualıdır. ABC-də düzbucaqlı trapeziyasında DB diaqonalı AB yan tərəfinə perpendikulyardır. DC 3 cm-dir. BC 4 cm-dir. O zaman bu isə 5-dir. 3-dür, 4-dür. X ilə işarə eləsək, Y ilə işarə eləsək, bu düzbucaqlı üçbucaqda 25 üstəgəl x-in kvadratı bərabərdir 4 üstəgəl y-in kvadratına. Bu düzbucaqlı üçbucaqda isə x-in kvadratı bərabərdir 9 üstəgəlinsin y-in kvadratı. X kvadratlarını bir-birinə bərabər götürsək, 4 üstəgəl y-in kvadratı çıxılsın 25 bərabərdir 9 üstəgəl y-in kvadratı. Sadələşdirək. 16 üstəgəl 8y üstəgəlinsin y kvadratı çıxılsın 25 bərabərdir 9 üstəgəl y-in kvadratı. Y kvadratlar islah olundu. 8y bərabərdir 18, y bərabərdir 4-də 9. Y-i 4-də 9 tapdıq. İndi biz buradan x-i tapa bilərik. X-in kvadratı bərabərdir 9 üstəgəl 16-da 81 bərabərdir 16-da 225. X olar 4-də 15. D variantı. Yəni bizdən AB yan tərəfini soruşurdu. 4-də 15. Baxaq növbəti suala.